əziz tamaşaçılarımız, Ənənə Boğçası efirdədir. Ənənə Boğçası Barselonada. Bu dəfə verilişimizin ikinci hissəsinə başlayacaq. Bu verilişdə də biz sizə toy adət ənənəsindən, mətbəxindən, gəzməli, görməli yerlərindən göstərəcəyik. Barselonaya gələsiz, Manjuik dağına qalxmayasız, bax bu günah olar. Manjuik dağı 172 metr hündürlükdədir. Antonio Gaudí şəhərin memarlığında böyük əhəmiyyəti olan bir memar idi. Ölümündən sonra isə qərar verirlər ki, Barselonada olan bütün taksilər qara və sarı olacaq. Qara matəm deməkdir, sarı isə utanc rəmzidir. 1929-cu ildə Manjuik dağında İspan kəndi də yaradılır. Bu İspan kəndi çox qədimidir, çox tarixi bir memarlıq üslubundadır və burada 30-a yaxın emalantxana var. Dünya şöhrətli Barcelona futbol klubunun ev sahibliyi etdiyi möhtəşəm stadiondayıq. Costa Brava'nın ən maraqlı yerlərindən biri də Santa Clotilda bağlarıdır. Salvador Dali teatr muzeyinə gəldik. Bu kilsə bir sütun üzərində dayanıb ki, hansı ki o sütun açar adlanır. Təsəvvür eləyin ki, o açara bir şey olsa, bu boyda sənət əsəri, bu boyda tarixi yer uça bilər. Kataloniya İspaniyanın şimal-şərqində yerləşən muxtar vilayətdir. Aralıq dənizi boyunca 580 km sahili var. Burada 3 rəsmi dildə danışılır: İspan, Katalon və Aran dili. Kataloniya 4 vilayətdən, Barcelona, Girona, Leyda və Tarragondan ibarətdir. Yeni status anlaşmasına görə Kataloniya ilə İspaniya arasında səlahiyyət bölgüləri dəqiqləşdirilib. Belə ki, Madrid öz üzərinə Kataloniya hökumətinin səlahiyyətinə daxil olan məsələlərə qarışmamaq öhdəliyi götürür. Kataloniya geniş iqtisadi səlahiyyətlər qazanıb, bununla da bölgədə yığılan verginin tən yarısı Kataloniyada qalır. 1, 2, 3, un pasito pa adelante Maria, 1, 2, 3, un pasito pa atrás. Barcelona səfər zamanı Azərbaycan turistlərlə qarşılaşdıq. İstəyərdim onlarla da bir tanış olaq. Necəsiz uşaqlar? Sağ olun, əlay. Adın? Elmin. Günay. İlk dəfədir Barcelona'ya gəlsin. Bəli, ilk dəfədir. Əsrətləriniz nətərdir? Çox xoşuma gəldi mənim, həqiqətən. Yəni, çox havasından tutmuş, çox təmiz şəhərdir və tarixi yerləri var. Bu Gaudi məbədi deyək, Gaudinin tikdiyi bu kilsə də çox möhtəşəmdir və görürsünüz, ətrafda bütün dünyadan bura insanlar gəlir. Mən istəyərdim ki, yəni bizim azərbaycanlılar da gəlsin və bu yerləri mütləq görsün, görmək lazımdır. Və sən, Günay? Mən belə düşünürəm ki, Kataloniyalılar və İspanlar bax bu fərqi görmək üçün gəlsinlər. Barcelona və Real Madrid bu necə deyim, komandaların simasında bölünən iki müxtəlif xalqın yaşayışını görsünlər, düşüncələrini görsünlər və təkcə Gaudi məbədini görmək üçün də Barcelonaya gəlməyə dəyər məncə. Məbəd doğrudan da gözəldir. Buna hətta memarlar deyirlər ki, dünyanın 8-ci möcüzəsidir bu məbəd. İspanca nə öyrəndiniz burada olanda? İspanca hola, salam deməkdir. Hola. Hola. Sən? Mən də çox təşəkkür edirəm. Muchas gracias. Onu öyrəndim. Evlisən də yəqin? Bəli, bəli. Uşaq var? Var. Neçədən ölür? 2. Buradan onları salamlamaq istəyirəm İspaniyadan. Həm də öz sevgimi, yoldaşımı İspanca deyə görək. Hola, te amor. Sağ olun uşaqlar, sizə uğurlu istirahətlər. İnşallah yenə görüşərik. Sağ olun. Barcelonanı Antonio Gaudinin şəhəri hesab edirlər. Antonio Gaudinin əsərləri bir-birinə bənzəmir. Hamısı qeyri-adidir. Hərəkətlidir, genişdir, fərqlidir. 1882-ci ildən inşasına başlanılan
Sagrada Familia, müqəddəs ailə məbədin tikintisi 1891-ci ildə görkəmli memar Antonio Gaudi tərəfindən davam etdirilir. Gaudi ömrün sonuna dək Sagrada Familia'nın tikintisi ilə məşğul oldu. Memarın ölümündən sonra 1926-cı ildə məbədin tikintisi başa çatmamışdı. Yaranan çətinliyə səbəb Gaudi'nin çertyoşluz işləməsi idi. Qeyd edək ki, məbəddə tikinti işləri hələ də tam başa çatmayıb. Mərkəzi qüllənin tikintisi ilə kilsə dünyada ən böyük məbəd olmalıdır. Bu, 2026-cı ilə planlaşdırılıb. Barcelona şəhəri çox səliqəli şəhərdir. Belə ki, nəqliyyat vasitələrinə xüsusi önəm verirlər. Velosipedlər üçün ayrı məkan, motosikletlər üçün ayrı məkan, avtomobil saxlamağa ayrı məkan var. Onu da nəzərinizə çatdırım ki, velosiped və motosiklet istifadəsinə görə Barcelona Avropada birinci yeri tutur. Barcelonaya gələsiz, Montjuïc dağına qalxmayasız, bax bu günah olar. Montjuïc dağı 172 metr hündürlükdədir. Bu dağda, bu ərazidə 1929-cu ildə Ümumdünya sərgisi və 1992-ci ildə yay olimpiya oyunları keçirilib. Barcelonaya ən gözəl panorama məhz bu ərazidən baxmaq olar. Bu ərazidə dayananda elə bil bütün Barcelona sənin ayağının altındadır. Bu ərazinin hələ ki tam dəqiq adı məlum deyil, iki adda deyirlər. Gah Jupiterin dağı, gah da Avropa dağı. Antonio Gaudi şəhərin memarlığında böyük əhəmiyyəti olan bir memar idi. Bütün demək olar ki, varını, mülkünü, pulunu memar öz işlərinə qoyurdu ki, o işlər tez bitsin. Çox kasıb yaşayırdı özü, çünki özü üçün heç nə eləmirdi. Demək olar ki, bütün vəsaitini öz işlərinə verirdi. Ölümü də onun çox pis vəziyyətdə oldu. Barcelona'da onu tramvay vurur və tramvay vurandan sonra ona heç kəs yaxınlaşmır. Taksi sürücüləri ətrafına toplaşırlar. Heç kəs onu tanımadığından onu zamanda xəstəxanaya çatdırmırlar. Ölümündən sonra isə qərar verirlər ki, Barcelona'da olan bütün taksilər qara və sarı olacaq. Qara matəm deməkdir, sarı isə utanc rəmzidir. Sağ olsun Emil. Emil bizə Barcelona'nın ən maraqlı yerlərini göstərir. Hazırda oturduğumuz restoranda Barcelona'nın ən məşhur restoranlarından biridir ki, hansı ki bu restorana Bill Clinton'dan tutmuş, Messi, Ronaldinho, Ronaldo, hamısı gəlib də bura, yox Emil? Bill Clinton'dan bir yerdə. Və biz gəldik. Leyla Mustafayeva və Vüsal Hüseynov da gəldi Xəzər Sivi'dən. Necəsən Emil? Sağ olun. Bugünü də gördük, siz də gəlmişsiniz artıq. Yəni hələ qalın. Emil tək gəlməyib, həyat yoldaşı ilə və balaca uşağı ilə gəlib. Uşağı neçə aylıqdır? Uşağın 52 günü var təxminən bu gün. Salam, sizləri salamlayırıq. Adı İlyas doğulan uşağıdır. Allah saxlasın. Allah saxlasın. Çox sağ olun. Necə tanış olmuşsunuz? Bizə danışın. Bizim veriliş evliliyi verilişidir. Necə tanış olurlar, necə oldu, sevirlər bir-birlərini. Mənə maraqlı gəlsin. Biz çox maraqlı bir formada. Bizim bir dostumuz var, o Moskvada yaşayır. Anastasiya da Moskvadan bura gəlib oxumağa. Bizi də tanış eləmişdi ki, gəlib onu ilə biz... Mən ona şəhəri göstərim və sizə kimi bugün şəhəri göstərəndən sonra bir ildən sonra İlyas dünyaya gəlib. Yəni, artıq heç nə demək istəmirəm, çünki bunun təhlükəsi var, amma düzdür. 1929-cu ildə Montjuïc dağında İspan kəndi də yaradılır. Bu İspan kəndi çox qədimidir, çox tarixi bir memarlıq üslubundadır və burada 30-a yaxın emalantxana var. Dünya şöhrətli Barcelona futbol klubunun ev sahibliyi etdiyi möhtəşəm stadiondayıq. Costa Brava'nın ən maraqlı yerlərindən biri də Santa Clotilda bağlarıdır. Salvador Dali teatr muzeyinə gəldik. Bu kilsə bir sütun üzərində dayanıb ki, hansı ki o sütun açar adlanır. Təsəvvür eləyin ki, o açara bir şey olsa, bu boyda sənət əsəri, bu boyda tarixi yer uça bilər. Allah
sizi xoşbəxt eləsin. Bizim verilişimizin baş sponsoru Azərçaydı. Azərçay İspaniyaya gəlişimizi bilib belə qəşən bir hədiyyəli çay göndərdi ki, orada kimə istəsəz verərsiz. Mən o çayı sizə təqdim eləyəcəm ki, xanım Azərbaycan çayı dəmləyə bilir. Çox. Nəsə, bundan Azərbaycan çay prizliyi padarı. Örgətmisən çay dəmləmək? Əlbəttə, özü bilirdi əvvəldən, deyəsən ensiklopediyada oxumuşdu. Həm bizim simvolumuzda armudu stəkan, içərisində də Azərçay, qəşən pür rəngli çay içərsiniz. İnşallah. Bizi də yada salarsınız. Çox sağ olun. Ənənə boğçasını. Qarqaz bir həftə bundan qabaq bizə göşən nə qiyyət istəyiblər, indi sadəcə qalırdı ki, bir də çay olsun yəni. Bəlkə, böyük salam. cu ildə Manjuik dağında İspan kəndi də yaradılır. Bu İspan kəndi çox qədimdir, çox tarixi bir memarlıq üslubundadır və burada 30-a yaxın emalatxana var. Hansı ki, turistlər bura gələndə həmin emalatxanalarda şüşə, keramika, zinət əşyaları, maskalar, İspan gitaralarının necə hazırlama qaydasını da görəcəklər və həmçinin də müəyyən məbləğdə pul ödəyib onları əldə etmə imkanı da var. Tarixi mədəniyyəti və gözəlliyi ilə həmişə kinematoqrafçılar cəlb eləyən Barcelona şəhərində bir neçə filmlər də çəkilib. Bax, bu gördüyünüz İspan kəndində məşhur parfümerin sonuncu səhnəsi çəkilib. Dünya şöhrətli Barcelona futbol klubunun ev sahibliyi etdiyi möhtəşəm stadiondayıq Nou Camp və ya Camp Nou 1957-ci ildə istismardadır. Adı isə 2000-ci ildən belə qoyulub. İspancada mənası yeni meydan deməkdir. Tutumuna görə nəinki İspaniyada, hətta Avropada birinci yerdədir. Dünyada isə 5-ci yerdədir. Nəzərinizə çatdırım ki, tamaşaçı tutumu 99.354-dür. 106 minə qədər də çatdırıla bilər. Stadionda ilk qarşılaşma Barcelona və Polşan Ligi komandaları arasında olub, belə ki, Kataloniyalılar 4-2 hesabı ilə qalib olublar. Stadion muzeyində isə Barcelona klubunun qazandığı çoxsaylı mükafatlar, kuboklarla, həmçinin müxtəlif sənədlər, video və foto materiallarla tanış olmaq olar. Burada futbolçuların soyunub geyimi otağına da baş çəkmək mümkündür. Muzey Barcelona'ya səfər edən turistlər arasında çox məşhurdur. Nou Camp Barcelona'nın ən çox gəlir gətirdiyi bir məkandır. Təsəvvür edin ki, muzeydən illik gəlir 27 milyon qazanırlar. Orada mağaza var, idman üslubunda paltarları satırlar. Oradan 35 milyon gəlir əldə edirlər. Bu stadionda illik keçirilən oyunlardan təxminən 500 milyon avro qazanırlar. Ümumilikdə götürsək, həm muzey, həm geyim, həm stadiona satılan biletlərdən illik gəlir 600 milyon avro olur. Sevimli klubunuzun formasını əldə etmək və üzərinə adınızı yazdırmaq istəyirsinizsə, bunu Nou Campda yerləşən dünyanın ən böyük fan mağazasında edə bilərsiniz. Barsa topunu 55-110 avro arası, formalarını isə 95-105 avroya almaq imkanınız var. Salam! İspaniyanın istirahət zonası olan Costa Brava'ya gəldik. Costa Brava sahillərində isə Tossa de Mar şəhərciyi yerləşir ki, hansı ki bu şəhərcikdə 6000-ə yaxın insan yaşayır. Bu şəhərcikdə ən maraqlı yer isə 16-cı əsrə aid qala divarlarıdır ki, bu da hansı ki dəniz quldurlarına müdafiə üçün tikilmişdir.
Costa Brava İspanya Krallığının Katalonya Muxtar Vilayətinin şimal-şərqində Girona əyalətində Aralıq dənizi sahili kurort zonasıdır. Blanes şəhərindən Fransa sərhədinə qədər 162 kilometr məsafədə uzanır. Costa Brava 1970-ci ildən turizm və istirahət zonası kimi inkişaf etməyə başladı.